Cema, ben de 38 yaşa geldim. 38 yaşa kadar bütün istediklerini elde etmişsin. Yok hala ama yo, bu günümüzde her insan her saniyesini her anla şükür eder. Vallahi ben şükür etmeyi bacaran insana ve şükür elimde ne varsa bugün öz belə deyərdim, gücümüzle, öz ayağımızın üstünde durmağımızla elde etmişik. İndi arzular onsuz da zaten insan ölənə kimi arzuluyor. Övlad doyur. Ay Cema, dostlarından ne gözlüyorsan, manaftan hələ işinə gəlməyib. Ümumiyyətlə, mən sözün düzü, mən bir söz deyim, Xoşqədəm xanım. Mən bilmirəm, bəlkə də bunu hiss eləmişsiniz. Təbii ki, insan həyatında önəmli bir gün var da. Mənim də, məni dünyaya gətirən bir ana var. O dünyasını dəyişib. Amma mən inanın ki, Allah bütün ölənlərə rəhmət eləsin və qalanlara can sağlığı arzulayıram. Anadan müqəddəs bu dünyada heç bir şey yoxdur. Heç bir varlıq yoxdur. Heç bir varlığı hiss eləyə bilmirəm mən. Yəni, mən onun yəni, dünyasını dəyişdikdən sonra mənim nə, yəni, biz nə bayram və yaxud nə doğum günü qeyd eləmirəm. Amma bugün mən sizi bilirsiniz nə qədər çox istəyirəm və sizə mənim böyük bir hörmətim var. Yenə də deyirəm, mənim də dostlarım da bilir, bəli, mənim dostlarım da bilir ki, mən doğum günü eləmirəm. Yəni, ona görə də... Yəni, məni dünyaya gətirən bir insan bu həyatda yoxsa, mən o günü özüm üçün yəni, bir müqəddəs bir gün hesab eləmirəm. Belə. Zeyma, mən Səmir Səniyə çox istəyirəm. O köşkünlük vaxtlarımız, o çətin zor günlərimiz. Çünki bilirsən ki, mən də, mənim ailəm də, elə burada çox adamın ailəsi o zor günləri yaşamış. Biz evimizi, eşiğimizi itirib çadır şəhərciklərində, onun bunun küncündə qalıb, yataqxanalarda qalıb. Sonra bir tərəfə çıxan insanlar. Çox şükür bu günə artıq öz torpaqlarımız işğaldan azad olub. Çox şükür. Amma ananın yerinə belə sən gedib bir komendant kimi, yəni anası yataqxanada bəli əvəz edirmişsən. Mən onu bəli, okumuşdum. Bəli, anam çalışırdı orada, işləyirdi. Sən əvəz gecə gündüz. Mən də ona kömək edirdim. Yəni siz biri var uşaqlıqda, insan uşaqlığında uşaqlıq yaşayan. Bugün mən ona görə şükür edirəm ki, mənim övladlarım uşaqlıq dövrəmini yaşaya bilirlər. Nə istəyirlərsə yəni, edə bilirəm, onlara gücüm çatır. Amma mən onların heç birisini mən öz həyatımda görməmişəm. Zemfira, anan sənə nə edə bilmədi? Sən anana nə edə bilmədin? Hansı ki, həmişə düşünürsən, kaş gedə bilsəydin? Yəni, anam Füzuli rayonuna həqiqətən, yəni, bilirsiniz, oradanıq biz. Oranı arzuluyurdu görməyə, çox şükür, bildi ki, alınıb. Amma görmək nəsib olmadı. Belə, nəsə istəmirəm, kövrəlim.